Cəbrayıl rayonu 23 avqust 1993-cü ildə Erməni-Rus hərbi birləşmələri tərəfindən işğal edilib. Erməni işğalçıları ilə döyüşlərdə 180 nəfər həlak olub, 14 nəfər polis, 60 nəfər mülki şəxs dünyasını dəyişib, 90 nəfərə yaxın isə əsir və itkin düşüb. Cəbrayıllar içərisində 180 nəfərə yaxın Qarabağ müharibəsi əhli statusu alıb, 6 nəfər Azərbaycan milli qəhrəmanı fəxri adına layiq görülüb. Ərazisi 1050 kvadrat kilometr olan Cəbrayılın Erməni-Rus hərbi birləşmələri tərəfindən tutulması ilə 72 ümumi təhsil məktəbi, 8 xəstəxana, 5 məscid, 2 muzey, 129 tarixi abidə, 149 mədəniyyət ocağı işğal altında qalıb. Hazırda Cəbrayıl üzrə 351 nəfər şəhid ailəsi var. Cəbrayıldan olan 61.100 məcburi köçkün, 58 rayonda, daha çox isə Beyləqan, İmişli, Sabirabad, Biləsvar rayonlarında məskunlaşıb. Zəngin yeraltı sərvətlərə və təbii gözəlliyə malik Cəbrayıl rayonunda mişar daşı istehsalına yararlı və istismara cəlb edilmiş ehtiyatları 2937.000 kubmetr olan Tuluz Tuf ümumi ehtiyatları 5434.000 kubmetr olan Çaxmaqçay Sultanlı tikinti qumu ehtiyatları 296.000 kubmetr olan kərpic istehsalına yararlı Qaracalı gil ehtiyatları 66.4000 ton sement istehsalına, Göyərçin Veysəli vulkan külü ehtiyatları 1325.000 ton, Münbaşlı cəd ehtiyatları 5226.000 ton yataqları var. Rayonda yaşı 200.600 olan 14 ədəd iri diametrli şək çınarı və digər qiymətli ağaclar, həmçinin Dağtumaz kəndində Divlər Sarayı adlanan mağara təbiət abidəsi kimi qorunurdu. Cəbrayıl rayonunda Respublika və rayon əhəmiyyətli 120-yədək tarixi memarlıq abidəsi, qiymətli ağac növlərindən ibarət meşələr, böyük ehtiyata malik yeraltı sərvətlər, qeyri-adi flora və faunası ilə seçilən diri dağın özünə məxsus təbiət güşələri, mineral maddələrlə zəngin su mənbələri erməni işğalçıları tərəfindən dağıdılaraq məhv edilibdir.